Polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində paytaxtın Nəsimi rayonunda yerləşən restoranların birində qanunsuz qumar oyunlarının təşkil edildiyi müəyyən olunub. Daxil olmuş məlumat əsasında keçirilən tədbirlərlə qumar oyunlarının təşkilatçısı, restoranın sahibi Rasim Rızayev, həmçinin iştirakçılar Ramal İsmailov, Vüqar Tahirov, Musa Ağamalıyev və Cavad Kərimov saxlanılıblar. Mən Rızayev Rasim lazım oğlum. Hukka restoranı işlədirdim. Orada oyunlar qurmuşduq. Qumar oyunları keçirdim mütəmadi olaraq, sonuncu dəfə də qanunsuz olaraq qumar oyunları keçirərkən polislər tərəfindən tutulmuşuq. Baxış zamanı restoranda kartlar və qumar oyunlarına qoyulmuş pul vəsait aşkar olunaraq maddi sübut kimi götürülüb. Araşdırmalarla obyektin gündüzlər restoran, axşam saatlarında isə qumarxana kimi fəaliyyət göstərdiyi müəyyən edilib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. İstintaq hərəkətləri davam etdirilir.